Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinle. Mən siyasi blogger Orxan Ağayevdir. Büyükləri Tofiq Yaqubluya 4 il 3 ay iş kəsdilər. Bəli, İlham Əliyev rejimi sübut edir ki, ermənidən dönmədi, ermənilərə xidmət edir. Onlarda heç bir Azərbaycanlı qanı axa bilməz. Və bütün üzümü tuturam Azərbaycan xalqına. Əziz Azərbaycanlılar, hamınızın qapısı döyüləcək. Heç kim kənarda dayanmasın. Hamı birliyə gəlsin. Birlik olmayan yerdə heç də ola bilməz. Biz bir olmalıyıq və o yumruğu İlham Əliyevin təpəsinə vurmalıyıq. Bəli, İlham Əliyev Azərbaycandan istifa verib, rədd olub getməlidir öz sülaləsi ilə birlikdə. Azərbaycan xalqını ancaq irəliyə apara bilən şəxs onun qanı Türk qanı olmalıdır, Azərbaycanlı olmalıdır. Heç bir millətlərlə qanışığı olmamalıdır. İlham Əliyevin apardığı bugünlər uğursuz siyaset ve Azerbaycan'ın danışan dillerini həbsxanalara salarak, onlara iş kəsərək Azerbaycan'ı elde saxlamaq istəyir. Öz imperiyasını devam etdirmək istəyir. Ancaq bu mümkün olmayacaq. İlham Əliyev nə qədər gec deyil, çıx bu yoldan, çıx bu oyundan. Azerbaycan'ın bugünlər birinci ledisi Mehriban Əliyeva hansı deşiyə girib bizim başımız çıxmır. Nikolun arvadı cəbhə bölgəsində əlinə silah alır, bizə hədə qorxu gəlir. Mehriban Əliyeva hardadır? Hə? Bax, siz belə xainsiniz. Siz uğraşdan əmələ gəlmişsiniz ona görə. Siz Azərbaycan xalqının qüruru ilə, mənliyi ilə oynayırsınız. Siz hamınız cavab verəcəksiniz buna.